Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən qozlu çuğundur salatı hazırlayacağam. Bunun üçün lazım olanlar: 250 qram qoz ləpəsi, 3 yemək qaşığı mayonez, 3 yemək qaşığı xama, 2 ədəd haşlanmış çuğundur və 3 diş sarımsaq. Əvvəlcə qoz ləpəsini, daha sonra çuğunduru ət çəkən maşından keçirirəm. Sarımsaqları rəndələyirəm. Şüşə qaba qozu, çuğunduru, sarımsağı, mayonezi, xamanı, zövqə görə yarım çay qaşığı duz, 1/4 çay qaşığı qar istiot əlavə edib qarışdırıram. Formada qalması üçün öncədən streçlədiyim şüşə qaba doldurub 1 saat soyuducuda saxlayıram. Kənarlarına qoz ovuntusu səpirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.